Bu, Bell Orta Məktəbi ilə Vaşinqtonun McKinley Texnoloji Məktəbi arasındakı yarışmadır. Bell Məktəbinin Marş Orkestrinin direktoru Justin Jacobs musiqi rəqabətinin çox zaman heç içə başa çatdığını deyir. Əgər sənin futbol komandan varsa, sənin marş orkestrində mütləq olmalıdır. Hətta futbol komandası zəif olsa belə, ona orkestr mütləq lazımdır. Marching band deyilən bu musiqi qrupları eyni zamanda həm marş, həm də rəqs ritmləri ifa edir. Bəzi məktəblərdə isə marş orkestrləri tədris proqramına daxildir. Virginia ştatının Fairfax mahalındakı Westfield məktəbinin 250 nəfərlik musiqi qrupunun direktoru Stefan Panov. We offer band in the school day in elementary school through middle school and then on into high school. So biz musiqi qruplarını aşağı siniflərdən başlayaraq yuxarı siniflərə qədər təşkil edirik. Biz musiqi ilə məşğul olmaq istəyən uşaqlara müxtəlif fəaliyyətlərdə ifa etməyi öyrədirik. Bununla biz onlara nailiyyət hissi aşılayırıq. As hard as we can to create a sense of accomplishment for these kids, a home in the school for them. Panov deyir ki, sonradan məktəbin futbol oyunlarında çalan marş orkestri təkcə əyləncə deyil, həm də idmanın bir hissəsinə çevrilir. Oz diyarının cadugəri musiqisini ifa edən bu qrupda müxtəlif yaşlarda 78 şagird var. The judges will be evaluating, are you in step? Are you out of step? Sizin necə addım atmanıza, necə çalmanıza, hər hərəkəti birlikdə necə etdiyinizə hakimlər qiymət verəcək. Burada hər şeyə bir yerdə qiymət verilir. Why you did all of the formations and the music together? Marş orkestrinin üzvü Ken Jackson musiqi ilə hərəkətin bir yerdə mükəmməl alınması üçün çox çalışmaq lazım olduğunu deyir. In the worst memory is probably yadımda qalan ən pis xatirə qrupun 40 dərəcəyə qədər istidə açıq havada məşq etməsi idi. Biz hamımız tər içində idik. Lakin çox çalışmaq öz bəhrəsini verir. Westfield məktəbi keçən il Kaliforniyanın Pasadena şəhərində keçirilən prestijli Qızıl Gül paradına dəvət edilmişdi. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.